Müğənni Niyam Salami mərhum müğənni Rəhim Rəhimlinin xəstəliyi ilə bağlı bəzi detalları açıqlayıb. Elgizlə izlə proqramında iştirak edən sənətçi Rəhimin xəstəlikdən tam sağalması üçün 150 min manat lazım olduğunu açıqlayıb. Həkim ona son dəfə deyəndə problemi var imiş, sonra xəstəlik çoxalıb. Onu da müalicə etmək üçün böyük miqdarda pul lazım idi. Bu təxminən 150 min manata qədər idi. Bunu necə tapasan, hardan tapıb düzəldəsən? Niyamın Rəhimin sağalması üçün açıqladığı külli miqdarda pul studiyadakı hər kəsi təəccübləndirib.